Azərbaycan ərazilərində faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılmasını tələb edən ekofeallar və qeyri-hökumət təşkilatlarının nümayəndələrinin Laçın-Xankəndi yolunda etiraz aksiyası artıq 59 gündür ki, davam edir. Havanın qarlı olmasına baxmayaraq, hazırda aksiya iştirakçılarının fəallığı müşahidə olunur. İndi biz Şuşaya bağlanırıq. Əməkdaşımız Rauf Məmmədov aksiyadan son məlumatları bizimlə birbaşa bağlantıda çatdıracaq. Rauf, bir daha salam. Buyurun, efirdəsiniz, sizi eşidirik. Salam, hər vaxtınız xeyir olsun Cavid, sizi bir daha yenidən Laçın-Xankəndi yolu üzərində yerləşən Rus sülhməramlı kontingentinin müvəqqəti nəzarəti altında olan postun qarşısında keçirilən aksiyadan salamlayırıq. Burada elə görüntülərdən də gördüyünüz kimi əhval ruhiyyə yüksək səviyyədədir. Baxmayaraq ki, Şuşada dünən gecədən etibarən qar yağıb, xahiş edirəm operatorum Elçin Tağıyev də görüntüləri təqdim etsin. Baxmayaraq ki, gecə saatlarından qar yağıb, Şuşa ağ örpəyə bürünüb. Burada ekoaktivistlərin əhval ruhiyyəsi yüksək səviyyədədir. Onlar artıq 59-cu gündür ki, aksiyaya davam edir. Burada onların ilk günlərdən bəri əsas məqsədləri, məramları ondan ibarətdir ki, bizim öz təbii sərvətlərimizə qarşı həyata keçirilən istismar prosesinin qarşısı alınsın və eləcə də orada bizim ekologlarımız tərəfindən monitoring həyata keçirilsin ki, bizim torpaqlarımız işğal dövründə və hətta işğaldan azad edilmiş müddətdən bəri həyata keçirilən istismar prosesi bizim təbii sərvətlərimizin, bizim mədənlərimizin, yataqlarımızın istismarın prosesində nə qədər bizim təbii resurslarımız talanıb, oğurlanıb, bunu müəyyənləşdirmək üçün monitoringin təşkilini tələb edirlər. Onlar müxtəlif dillərdə bu ərazidə şuarlar səsləndirir, elə müxtəlif dillərdə gördüyünüz kimi, elə kadrlardan gördüyünüz kimi plakatlar nümayiş etdirirlər. Qeyd edim ki, bu yol həmin Laçın-Xankəndi üzərində yerləşən bu post, yəni bağlanmayıb, bu ərazi, bu yol yardım məqsədləri üçün həmişə hər zaman açıq deyilə məlumat üçün də qeyd edim ki, gün ərzində səhər saatlarının olmasına baxmayaraq, həmin bu yoldan artıq 8 nəqliyyat vasitəsi hərəkət edib, bunlardan 4-ü Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus, digər 4-ü isə Rus sülhməramlı kontingentinə məxsus avtomobilləri idi. Hələlik bizim çatdıracağımız son məlumatlar bunlar idi. Qarşıdakı xəbər buraxılışlarımızda, xəbər saatlarımızda sizə ən son məlumatları daha ətraflı çatdırmağa çalışacağıq. Hələlik bu qədər, Cavid. Buyurun, sözü yenidən sizə ötürürəm. Ətraflı məlumat üçün təşəkkürlər.